Azərbaycan Respublikası Prezidentinin sərəncamına uyğun olaraq Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyi tərəfindən Gədəbəy rayonunda 17 min əhalinin yaşadığı 19 yaşayış məntəqəsini birləşdirən Kiçik Qaramurad, Cəfərli, Əyribəng, Alnabad, Kərimli, İnəkboğan, Göyəmli, Şınıq, Göyəlli, Çobankənd, Şahdağ, Çiçəkli avtomobil yolunun əsaslı təmiri davam etdirilir. Uzunluğu 45 km olan avtomobil yolu uzun müddət təmir olunmadan istifadə edildiyindən və təbii faktorların təsirindən yararsız vəziyyətdə idi. Bu səbəbdən əsaslı şəkildə yenidən qurulmasına və bərpasına ehtiyac yaranan yollar 4-cü texniki dərəcəyə uyğun təkmilləşdirilir, yolların eni 8-9 metrə qədər genişləndirilir. Agentliyimiz tərəfindən inşaat norma və qaydaların tələblərinə əsasən texnoloji aracılığa uyğun şəkildə hazırda torpaq işləri, qazma, yolun normativ yerinə alınması üçün genişləndirmə, yol əsasının tikintisi və yeni asfalt beton örtüyünün döşənməsi işləri yerinə yetirilir. Artıq yolun 30 kilometrlik hissəsində yeni asfalt örtüyünün vurulması işləri yekunlaşıb. Görülən işlərə paralel olaraq yol boyu suların ötürülməsinin təmin olunması məqsədi ilə zəruri yerlərdə dairəvi və düzbucaqlı su ötürücülərin tikintisi yekunlaşıb. Yolun vəziyyəti əvvəllər narahat idi. Rayon mərkəzinə narahatçılıqla gedib gəlirdik. Gözəl yol çəkilib, standartlara uyğun olaraq öz minnətdarlığımı bildirdik kənd sakinlər adına. Uzun illər idi ki, yolsuzluqdan çox kənd cəmaatı, hər birimiz əziyyət çəkirdik. Yollarımız çox bərbat vəziyyətdə idi. İndi artıq yollarımız göründüyü kimi gözəl asfalt örtüyü ilə örtülür. Bizim rayon mərkəzindən, ətraf kəndlərimizlə, ətraf rayonlarla gediş-gəlişimiz gözəlləşir, yaxşılaşır. Bütün Gədəbəylilər adından cənab Ali Başkomandanımıza, cənab Prezidentimizə dərin təşəkkürümüzü bildiririk. Yol boyu layihədə nəzərdə tutulan 4 körpünün inşası üzrə işlər müxtəlif mərhələlərdə olmaqla icra olunur. Layihənin sonuncu mərhələsində hərəkətin normal təşkili üçün yol nişanlarının, yol cizgi və yol göstərici xətlərin çəkilməsi işləri aparılacaq. Bütün işlər Azərbaycan Avtomobil Yolları Dövlət Agentliyinin rəhbərliyinin nəzarəti altında tərtib olunmuş qrafikə uyğun şəkildə aparılır. İşlərin vaxtında yekunlaşdırılması üçün əraziyə lazımi sayda canlı qüvvə və texnika cəlb olunub. Yolunuz açıq olsun.